Bu nədir? Bu nə var ya? Bu deyən görüm Oqtay, deyən bir də. Qaqa. Salam mələküm. Salam əleykum. Səndən götürəcəm mən pulu. Ha? Ver də davay. Nə var sən gələ ver də pulumu ver. Ay qaqa, Hacı. sən Oqtay yığıb tapşırıb, nə cırılırsan ya? Ha, niyə dururlar? Mən nə olub ki? Sən yaxşılıq eləyirik ki, sənin maşının satılıb, əlindən çıxmasın. Ha. Gəlmisən bura cırılırsan. Sən bilsən Oqtay zəng elib tapşırıb. Ya bildim ya Allah canını qısalı. Pulumu ver gedin də qədər. Biraz sadə olayı. Hə, bəs o problem deyil. Sən verin qaç. Vermir, qurban olum. Bəri bax, bunu nətər eləyib? Nömrə də Qətiyyən dəyişmir. Sallıq kreditlə Ha, pulumu 20 verirsən. dəqiqə. 20 dəqiqə bəs. 20 dəqiqə. Bir dənə maşın elə bir şey eləyirik, şödə ha hay Bəs huy. Oqtay mənə dedi sənə bütün hamısının məlumatları verib. Qaqa, Qaqa, babi sən nətərdir? Ha. Maşın sənindir. Generalini sənin adındadır. Ay, sağ ol. Gətirdin 20 dəqiqə salacam kreditə. Aha. Maşının qalacaq özündə. Nömrə dəyişməyəcək. Özü də mənə deyib ki, onun adında neçə dənə banca gecikməsi var. Ha varım da çox. Ha, bax görsən o da bizdə nəzərə alınmır. Heç nə nəzərə. Ha, hey, rayon qeydiyyatı, banca gecikmə nəzərə Sənin alınmır. qadın 20 qalaram. dəqiqə. Bərba, bərba. O Mən belə sadə ol. mən pulumu dəqiq verdin də. Ya bu dəqiqə. Ha, ver də düz ol. İstəyirsən indi verim. Ver də düz ol. Bir bəlkə maşın cərməsi sadı var. Abi Abi dayan say. Ha, şimdi aralanın buradan dan yox. Salam əleykum. Eşitdim 90-dan yuxarı lüboy maşın kredit. Ha, da Luboy maşını gətirdi bax. Qardaşın 2025 təptəzə bir həftə qabaq bir də ət çəkən maşın almışam. O sala Hə, bilərik. məzə eləmə, sən hardan gəldin, çıxdın. Bu nə danışır, bu baş.